Azərbaycan nəzarət buraxılış məntəqəsini yerləşdirməklə Cənubi Qafqazda münasibətlərin tənzimlənməsinə yeni elementlər qatdı. Bununla da bir sıra güclər, xüsusən də bölgəmizə öz çirkin maraqlarını həyata keçirmək istəyən qüvvələrin bölgəyə təsir imkanları mümkün qədər zəiflədi. Ekspertlər düşünürlər ki, artıq bölgəmizdə separatizmin kökünün bir dəfəlik kəsilməsi istiqamətində proseslərin başladığını görmək olar. Bunu Qarabağdakı separatçı qüvvələr özləri də anlayır və buna qarşı gəlməyə çalışırlar. Qondarma rejimin başçısı Arayik Arutyunyan da son variantı əl atır. Laçın yolunda sərhəd keçid məntəqəsinin qurulması ilə çıxılmaz vəziyyətə düşən separatçı rejim mövcudluğunu saxlamaq üçün son variantı əl atır. Erməni əhalisi adından müqavimət hərəkatına start verilib. Separatçı rejimin təşkilatçılığı ilə bir qrup erməni Laçın yolunda postun qurulmasına qarşı Qondarma etnik təmizləməyə yox iddiası üzərindən kampaniyaya başlayıb. Məqsəd sərhəd keçid məntəqəsinin ləğvinə nail olmaqdır. İmza toplama kampaniyasına separatçıların Qondarma başçısı Arayik Artunyan qoşulub. Çarəsiz çağırış isə belədir. Ya beynəlxalq ictimaiyyət Laçın yolunda postun ləğv edilməsinə nail olmalıdır, ya da onlar başqa yollara əl atacaqlar. Azərbaycanın əldə etdiyi bu unikal, bu çox möhtəşəm bir imkanı əlindən çıxartmağa çalışırdı və ya onun təsir imkanlarını zəiflətməyə çalışırdı. Amma keçən qısa bir müddət ərzində bunun mümkün olmadığını gördükdən sonra, kənar güclərin təzyiqi ilə, təsiri ilə Azərbaycanın bu nəzarət buraxılış məntəqəsini oradan götürməyəcəyini gördükdən sonra separatçı qüvvələrin yanaşması bir qədər fərqləndi. Biz bir neçə gündə artıq Qarabağda separatçı qüvvələr arasında bir isterik əhval-ruhiyyənin müşahidə eləmək. Onların yanaşması artıq ağıllı, düşüncəli yanaşmadan daha çox panika vəziyyətində olan bir insanın, toplumun, qurumun yanaşması kimidir. Laçın yolunda qurulan sərhəd keçid məntəqəsinin ləğv edilməyəcəyi məlumdur. Beynəlxalq ictimaiyyət Azərbaycanın suveren ərazisində atdığı addıma müdaxilə etmək iqtidarında deyil. Ekspertlər bildirirlər ki, hətta ermənilərin ən çox güvəndiyi Rusiyanın da reallıqla barışması separatçıların ümidini sıfıra indirib. Vaşinqtonda məhz Ermənistan və Azərbaycan Xarici İşlər Nazirliyinin ümumilikdə sülh sazişinin mətni ilə bağlı müzakirələrin müəyyən nəticəsi olacağından əmin olan separatçılar və həmçinin separatçıların himayədarları məsələləri hərəkətə gətirməklə proseslərə güya təsir etmək planlaşdırırlar. Separatçıların imza toplamaq və yaxud da bundan kənarda bir başqa aktivləri ümumiyyətlə mənasız. Proses hal-hazırda Ermənistan və Azərbaycan arasında gedir və uzun müddət idi ki, son 2-5 ay idi ki, məhz separatçıları tərəf olaraq önə çıxartmaq istəyən dairələr var idi. İndi onların planları bozulub. Heç bir belə pafoslu çıxışlarla, heç bir belə qeyri-real addımlarla, nə bilim, hansısa hərəkət yaratmaqla Azərbaycanın mövqeyini dəyişə bilməyəcəklər. Və ya biz nail ola bilməsək, digər addımlara atacaq kimi danışıqlar hamısı provokasiyadır. Hamısı pafosdur, real heç bir addım ata bilməzlər. Amma təbii ki, bölgəmizdə o ölüm çırpıntısı yaşayan o separatçı qüvvələr, onların deməli dəstəkçiləri həm Qarabağ bölgəsində, həm də Ermənistan-Azərbaycan sərhədində təxribatları artıra bilərlər. Nəzarət buraxılış məntəqəsinin qurulması əslində həm də dinc sakinlərin qorunmasına xidmət edir. Analitiklər bildirirlər ki, bu addım qısa müddət ərzində Qarabağda separatçılarla dinc sakinlər arasında narazılıqları artıracaq. Bunun ilkin əlamətləri də görünür. Belə ki, qondarma rejim erməni əhalisindən borclarını təcili ödəməyi tələb edir. Borcunu ödəməyənlərin isə buna məcbur ediləcəyi deyilir. Borcun qaytarılması tələbi isə ermənilərdə narazılığı artırıb. Bütün bu qarışıqlıq fonunda separatçıların istəklərinə nail olacağı isə istisna edilir.